Bərdədə sevgilisinin ailəsi tərəfindən yandırılan Əlhəd Eyvazov və anası Sevil Eyvazova baş prokurorluq qarşısında aksiya keçiriblər. Sevil Eyvazova bildirir ki, Bərdə rayon prokurorluğu məsələyə obyektiv yanaşmır. Məhz buna görə işin Bərdə prokurorluğundan alınaraq baş prokurorluğa verilməsini tələb edir. Təfərrüatlar video reportajda. Mən Eyvazova Sevil Zahid qızı, Eyvazov Əlhəd Mehmanoğlunun Bərdədə yandırılan, o canilər yandırdığı oğlanın anasıyam. 3 aydır Bərdə şəhəri bu işə baxmır. İndi gəlmişəm təzdən yenə də Kamran Əliyevin qəbuluna düşməyə. Bu polislər sağ olsun şərait yaradırlar ki, mən ora qəbula düşüm. Qəbul eləmək istəyirəm ki, mən 3 aydır Bərdədə iş düzgün aparalmır. Nə evə baxış keçirilmir, nə ekspertlərin rəyləri düzgün çıxmır. Qızın atasının dostudur Bərdə rayonunda ekspert. Düzgün rəyi bildirməyib, az ağır yazılıb. O uşaqdakı nə gündə yanıb, hamı da görüb. Ruslan Əhədov işə düzgün baxmır, o cani qızı maşınında gəzdirir, o yana aparır, bu yana aparır, özü üçün Bakıya gətirir. Haçan üzləşmələrdə oğlumu lağa qoyurlar, Ruslan Əhədova deyirik ki, bu nədir? Deyir ki, azad adamdırlar, nə istəyirlər özləri bilərlər, nə deyirlər özləri deyirlər. Necə yəni, cani durub mənim oğlumu təhqir eləyir, mənim oğluma acıqlayın ki, sən onlara heç nə demə. Mən də istəyirəm ki, iş Bakıya gəlsin. Bir dəfə gəldim, şikayət elədim, nəzarətçi verdilər Rəşid Bayramovu. Rəşid Bayramova da Ruslan Əhədov heç bir şeyi düzgün demir, heç bir informasiyanı düzgün vermir. Bakının heç nədən xəbəri yoxdur ki, Bərdədə nə özbaşınalıqdır. Özbaşınalıq eləyirlər. İndi bu ruslar, polislərin əli ilə mən indi qəbula girməyə çalışıram. Onların əlindən hələ əl yazmaları da var Instagramda, qız başqa bir öz qohumudur, nə idi? Oğlumu gözləyirlər ki, ayın 27-ci Bərdəyə geçsin, onu orada adam tutublar öldürməyə. Öz qohumudur, nədir? Hamısın yazışmaları da vermişəm bura prokurorluğuna da, ora prokurorluğuna da. Hələ bir ortalıqda bir şey yoxdur. 3 ayda oğlumun itən əşyalarını tapıb vermirlər. Məni təhqir eləyir Ruslan Əhədov, oğlumu təhqir eləyir, amma onları gəzdirir maşınında. Ruslan Əhədov Bərdə prokurorluğun birinci mavini. Öz başınalıq eləyir. Mən də deyirəm, tələb eləyirəm ki, mənim işim Bakıya gəlsin. Öz vətənimdə, öz yurdumda mənim işim getsin. Mən Bərdədə nə işim gedir ki? Həmin o ölümlə oğlumu təhdid eləyirdilər. Onu da gətirdim, verdim burada Rəşid müəllimə. Hamısını vermişəm. Mən məcbur eləyirəm ki, mən istəyirəm, xahiş edirəm ki, mənim işim gəlsin Bakıya. Bakıda mənim işim düz gedəcək. Bərdədə düz getmir. 50 min pul veriblər prokurorluğa olar. Qızın qrupovoydu, amma qrupovoy tutmurlar onları, heç birini tutmurlar. 3 aydır qız deyir ki, Ruslan mənim arxamdadır. Ruslan sənin nəyindir, ərindir, sevgilindir, nəyindir? Mənim uşağım qalıb belənsə, mənim uşağım depressiyaya düşüb, özünü öldürmək istəyir. Onda mən də gedim onları öldürüm, yalandan da deyir ki, az yaşlı uşağım var. Onda mən də gedim, detdomdan bir dənə uşaq götürüm, deyim, az yaşlı uşağım var. Gedim, kimisə öldürdüm, qoydum ora. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.